Salam değerli Azerbaycanlılar, her birinizi salamlayıram sizinle. Mən siyasi blogger Orxan Ağayevdir. Bilirsiniz ki, dünənləri iki kənd almışdı Azerbaycan ordusu və bu iki kəndi 4 dənə şəhidin qanı ilə almışdı. Və nə oldu axırı? Axırı elə oldu ki, həmən o iki kəndi İlham Əliyev verdi Rusun ixtiyarına. Bəli, indi həmən yerdə Ruslar dayanır və ermənilərlə birlikdə. Bu da Hadrut tərəfdə idi, iki kənd alınmışdı Azərbaycan ordusu tərəfindən. Əziz Azərbaycanlılar, aldığımız məlumata görə artıq nə qədər ağır da olsa bunu deməliyik və sizin nəzərinizə çatdırmalıyıq. Şuşa və Hadrut İlham Əliyev vermək fikrindədir. İlham Əliyev, Şuşa sənin Mehriban Əliyevan deyil, aparıb Putinə verəsən. Hadrut sənin qızın Leyla Əliyeva deyil, aparıb Negrin hansısa birinə verəsən. Bu Azərbaycan xalqındır. Ay xain, nə qədər satqınçılıq eləmək olar. Nə qədər bu millətin balalarını güdaza vermək olar. Ay mən deyən, öz balon niyə gedib vırışmır? Nazirin balaları niyə gedib vırışmır? Hələ utanmaz utanmaz səni bir milli qəhrəman deyiblər. Ayıb olsun o kəslərə ki, İlhamla irəli deyirlər. İlham Qarabağı aldı deyirlər. Hər birinizə səslənirəm. O sözləri ki, kim ki deyir, onların evində şəhid yoxdur. Onların həyat yoldaşı şəhid olmayıb. Onların qardaşı şəhid olmayıb. Onların belə deyək də qohumları şəhid olmayıb. Onlar ona görə İlhamla irəli deyirlər. İlham Qarabağı aldı deyirlər. Sual edirəm. Gedin bir cinsinizi yoxlayın, görün. Siz hansı cinsdənsiniz? Hə? İlham Əliyev hansı Qarabağı aldı? İlham Əliyevin vırdığı udarlar Azərbaycan xalqı ilə yatıb. Rus kənd bə kənd gəlib Azərbaycanı işğal edir. Kənd bə kənd. Sabah demişəm, İlham Əliyev Azərbaycanı Rusun ayağına necə ki verib, sabah Rus Azərbaycanı işğal eləyəcək. Bax, onu da ayılacaqsınız. Onu da ayılacaqsınız ki, artıq Rusun əsarəti altında yaşayırsınız. Hələ ki yatın, hələ başınızı balışa yaxşı qoyun, yorğanı üzərinizə yaxşı çəkin ki, daha yuxunuz şirin olsun. Ay millət, bu xalq şəhid verib və bugünləri bu şəhidlərə sayğısızlıq olunur. Bugünlər bu şəhidlər 300 manat ailələri təqaüd alır. Amma harınlamış deputatlar 6000 maaş alır. Hələ üstəlik dövlət büdcəsini də necə lazımdır mənimsəyirlər, dağıdırlar, tökürlər. Gözün üstündə qaşın var. Bunlara heç kim demir. İlham Əliyevin dolyası İlham Əliyevə çatır. Bəli. Gələk. Bilirsiniz ki, Leyla Əliyevla Mədəd Quliyevin oğlu yaxşı cikildəşiblər bir aralar. Və bu Mədətin oğluna görə Mədəti işdən çıxartdılar. Mədət nə edirdi? Mədət troll ordusu yaratmışdı. Müğənnilərdən, nə bilmə, başqa bir insanlardan. Bax, o Kamil Zeynallı kimi əclaf, sonra Aygül Kazımova kimi özünüz bildiniz kim, Röya kimi kimlər. Bunlar hamısı kapitan rütbələri bunlara paylanılıb. Bilmirəm, indi Aygül Mədətin harasına neyiniyib, indi özü bilər, Allahı bilər, Röya da həmsinin. Bunlar kapitan rütbəsi alıblar və DTK-da bunlar kapitan gedirlər. İndi sual edirəm, bax, bu bir yerləri ilə kapitan olanlara ya da ağızları ilə kapitan olanlara nəyin kapitansınız siz? Aygül Kazımova, Röya Ayxan, siz nəyin kapitanısınız? Siz bugünləri ən əxlaqsız yerdəsiniz. Siz bugünləri Azərbaycan xalqının necə udarlara, necə xainliklərə məruz qaldığını görürsünüz. Sadəcə dinmirsiniz. Çünki sizin həyatınız xoşdur. Sizin pulunuz var, paranız var, sizi deyib dolaşan yoxdur. Bəli, sizin işiniz bu rejimə yaltaqlanmaqdır, bu rejimin tulalıq eləməkdir, onu da məharətlə bacarırsınız.
İlham Əliyev Azərbaycan xalqını 10 noyabrda 2 mən qarışıq satdı. Bütün Azərbaycanlıları satıb ha. O Kamil Zeynallı deyir diye kim mitinge çıxsa onu yumruqlarımla. Kamil Zeynallı. O senin o yumruqların senin bir yeri ve bu Azərbaycan xalqı eş darıxma günler. Bu rejim devrilende sen o yumruqlarını bir yeri ve soxacaklar. Özde eşitmişim güclü problemlerim var. Ona göre yaltaklık edirsən bu rejime. Axırda Avropaya zaten kaçın kimi gelersen ha birden. O dediğin sözleri sana Avropada uşaqlar yedizdirəcək. Heç darıxma. Yani ondan heç narahat olma ya sen. Yani elə bilersen ki keçerler sana. Ya nesi eləyirlər. Sen kimi İlhamla irəli deyib, axırda gəlib bu tərəfə keçənlər çox olub. Başa düşdün? Ona görə də ağıllı ol. Ağıllı ol günən ki, sənin peçübə blogerlər odun qoymasın. Özbə yazığın gəlsin, ha, bedbaxt. Yəni, 5 manata görə, 3 manata görə bu rejimi küləsi olma, yaltağı olma. Başa düşdün? Bir dənə deyirsən ki, mənim şeyim var, idman zalım var. Kime böyle cırıq üçlüyü gelirsen? Bir tane idman zalıyla maşın Galinwagen mi sürmüyorlar? Olar? Ne bileyim ona bahalı bahalı hediyeler mi vermiyorlar? Ay papa qərənfil. Sen kimi özünü tanıdırsan? Sen tanımırıq biz. Ha? Yoksa senin hakkında bizim danlılarımız yoktu. Eğer bacarırsansa, bacarırsansa kişi ol. Bundan sonra kişi ol. Bəsdir. Şərəfsiz həyatı sürdün. Bəsdir, əqidəsiz həyat sürdün. Heç olmasa hörmət qoy günə. Axı, səni də bir ana doğub. Heç kimin başını aşağı salma. Ayıb. Şəhidlərimizdən ayıbdır, qazilərimizdən ayıbdır. Dilin niyə çıxmır, hə? 300 manat şəhidə təqaüd verirlər. Hə? Dilin niyə çıxmır, görəsən? Niye dilin çıxmır ki, qazilərimiz birileri müalicə ala bilmirlər? Dövlət onları müalicə pulunu ödəmir. Sarğı pullarını ödəmir. Ha? Bu xalq eləyir onları. Diliniz niye çıxmır? Gedirsən Toliklə video çəkirsən. Tolik başa düşdü de Tolik Mehriban Əliyevanın Lyubimçiki deyib. Ne bilmi? Leyla Əliyevanın Lyubimçiki de. Ona göre Tolik Tolikdir. Tolik öz həyatını yaşayır. Amma Tolik səndən qeyriyyətlidir 1000 dəfə. Heç olmasa aparır, şəhid ailələrinə pul verir. Kiməsə qaziyəsə nəsə yardım eləyir. Nə iş, nə məhsəbə qulluq eləyir, özü bilər. Amma sənin kimi, Aygün kimi, Röya kimi yaltaqlar və onun simasında digər yaltaqlar ömrünüzü həmişə şərəfsizcəsinə sürünmüşsünüz. Həmişə ona buna yaltaqlıq eləyə sürünmüşsünüz. Və it kimi qəbərəcəksiniz. Siz ölməyəcəksiniz, siz qəbərəcəksiniz. İlham Əliyevlə birlikdə. Çünki İlham Şuşanı da, Hadrutu da versə, bilin ki, bununla da Azərbaycan xalqının beli qırıldı. Necə ki, qırır indiyənə kimi. Bundan sonra daha düzələsi şeydir. O yüzden de qurtardı getdi. İndi meydan Azərbaycan xalqınındır. Sözü Azərbaycan xalqı deməlidir. Əziz Azərbaycanlılar, istəyirsiniz qalxın, istəyirsiniz susun. Siz orada yaşayırsınız. Siz oradakı zülmə boyun əyirsiniz. Yəni ölkədən qaçmaq bu çıxış yolu deyil. Sabah hər bir uşaq öz vətənində yaşamaq istəyəcək. Sabah hamı öz vətənini qurmaq istəyəcək. Nəyə görə Azərbaycanlılar dünyanın dört bir tərəfinə dağılmalıdır, səpələnməlidir. Öz ailələrini başqa bir dövlətdə, öz uşaqlarını başqa bir dövlətin, belə deyək də, mentalitetinə uyğun böyütməlidir. Yəni, oturub fikirləşməyə məncə dəyər. Nə qədər bu rejimə boyun əyəcəksiniz? Ne kadar bu rejim ayakta duracak, o kadar bizim başımıza belalar gelecek. O kadar bizi məhv eləyəcəklər, o kadar bizi sındıracaklar. Üsalov qülləsində erməni bayrağı yandıracaklar. Dəstiklərimizdə erməni bayrağı olacak. Çünkü bu rejimin soyu ermənidir.
o qandan gəlib. Bunlar heç vaxt Azərbaycan xalqını yaxşı güzaran verib yaşatmayacaklar. Buna %100 arxain ola bilərsiniz. Azərbaycanda İlham Əliyev elə bir struktura qurub ki, o mümkündür. Burada ancaq ya oğraş olmalısan, ya bişərəf olmalısan, ya yaltaq olmalısan, ya da işveren olmalısan ki, qabağa gedəsən. O da kim əqidəsinə sığışdırır, o qabağa gedir. Kim ki əqidəsinə sığışdırmır, ya ölkəni tərk eləyir, ya da ki məcbur olub 5 manat pulunu qazana bilirsə qazanır, qazana bilmirsə sürünür. Bax, niyə görə o vətəndaşlar sürünməlidir? İlham Əliyev. Sən məgər sürünürsən, sənin məmurların sürünür, yoxsa qızların sürünür? Bəsdir. Bu xalqın yaxasından əl çək İlham Əliyev. Bəsdir bu xalqla oynadın, bəsdir bu xalqa yalanlar satdın, bəsdir bu xalqı gündə bir dənə oyunla başına allatdın. Ha, sənin vaxtın yetişib e da. Yetişmisən artıq. Çıxıb, rədd olub getməyin vaxtıdır. Qoy gəlsin, kim gəlir gəlsin hakimiyyətə. Bircə sən gəlmə. Bircə sənin ailə rədd olub getsin. İmkan verin bu xalq yaşasın da. Ama xalqın da yaşamaq haqqı var. O körpələrin də yaşamaq haqqı var. Hə? O körpələrə bir uşaq pulu vermirsən, ay oğraş. Niyə? Atom milyardlar vurdu getdi altına. İndi o dünyada xərcləyir o pulları. Yox, nə apardı? Xaladenik apardı özüyle. Sən nə aparacaqsan? Ya sənin ailən nə aparacaq? Hamınız it kimi gəbərəcəksiniz. Çünki o qədər insanların haqqına girmişsiniz. Yenə də söyləyirəm burdan. Əziz Azərbaycanlılar, nə qədər ki özünüz ayağa qalxmamısınız. Bu xalqı əzib atacaqlar Rusun ayağının altına. Ayılın. Ayılın ki sabah bunun peşmanlığını çəkməyəsiniz. Sağ olun.